Xəyanətə məruz qalan xanımların yaşadığı hadisəni ilk olaraq təhlil etməyə başlayanda buraxdığı səhv haqqında danışacağam. Niyə bu səhv haqqında danışmaq istəyirəm? Çünki həmin yanlış hadisələrin axarı olaraq xanımda çox ağır nəticələrə gətirib çıxardır. Nədir o? Xəyanətə məruz qalan xanım ilk olaraq başlayır özünü əksik görməyə, özünü günahlandırmağa və nə olur? Başlayır düşünməyə ki, mən ən gözəl illərimi bu insana verdim, axı mən harada səhv buraxdım, axı mən harada yanlış elədim və eyni zamanda da bir cəmiyyət baskısı bizim cəmiyyətdə bir qadın xəyanətə məruz qalanda əsl orada kişi günahlandırılmır. Xanım günahlandırılır ki, sən yaxşı qadın olsaydın, ərin sənə xəyanət eləməzdi. Sən yəqin ki, nəyisə əksik eləmisən, boş buraxmısan ki, kişi sənə xəyanət edib də. Və bunlar qadının özünün təhlili və cəmiyyət təsiri birlikdə qadını başlayır özünü əksik hiss elətdirməyə, dəyərsiz hiss elətdirməyə, yetərsiz hiss elətdirməyə və nəticədə qadının özünə hörməti getdikcə azalır. O zaman mən həmin xanımlara müraciət edərək deyirəm. İlk onu qeyd edeyim ki, xəyanət əsla bağışlanmaz və bunun heç bir bəhanəsi yoxdur. Lakin axı bu hadisə bizim cəmiyyətdə ən azından mənim seans otağımda tez-tez rastlaşdığım və işlədiyim bir hadisədir. Yardım alanlar hadisəni düzgün təhlil edə bilmirlər. Amma bir də yardım ala bilməyən xanımlarımız var ki, məhz bu videonu onlar üçün çəkdim. Xanımlar, diqqətlə dinləyin. Xəyanət sizə yönəlik bir hadisə deyil. Siz buna layiqsiz deyə bunu yaşamırsınız. Xəyanət edən şəxsin özünün daxili əksikliklərindən və eyni zamanda özünün şəxsiyyətinə yaraşdırdığı bir davranış formasıdır. Yəni bir seçimdir. O zaman bu hadisəyə məruz qalanlar bir də başına gələn hadisələri yenidən gözdən keçirsin.